Gəncədə fizika, riyaziyyat və informatika təmayüllü liseydə özünü və başqalarını xilas et adlı layihəyə yekun vurulub. Elm və Təhsil Nazirliyinin təhsildə inkişaf və innovasiyalar üzrə 6-cı grant müsabiqəsinin qalibi olan layihə Gəncə və Göygöldən 60 nəfər şagird əhatə edib. Şagirdlərə fövqəladə hallar, onların təsnifatı və xüsusiyyətləri mövzusunda nəzəri təlim, fövqəladə vəziyyətlərdə psixoloji halın qorunmasına dair seminar, mövsümündən asılı olaraq fövqəladə vəziyyətlərdə necə davranılmalı və ilkin tibbi yardım qaydaları haqqında əyani təlimlər keçirilib. Cəmiyyət hər hansı bir böhranla, təbii fəlakətlə, qlobal xəstəlik və pandemiya ilə üzləşdikdə bu ilk növbədə öz əksini təhsil sahəsində göstərir. Təhsil verənlər və təhsil alanlar bu hadisələrin şiddətini üzərinə götürən əsas qruplardandır. Ona görə də yaxşı olardı ki, təhsil müəssisələrində bu kimi layihələr tez-tez həyata keçirilsin. Müxtəlif fövqəladə hadisələri buna misal göstərə bilərik ki, bu hadisələrin fəsadlarını heçə və minimuma endirmək üçün bilikdən və təcrübə tələb olunur. Və çox məmnunuq bu cür layihələrdən, çünki şagirdlərdə fövqəladə hallar zamanı hansı situasiyayla qarşılaşarsa qarşılaşsın, vəziyyətdən çıxma maariflənici tədbirləri çox təqdirə layiqdir. Biz xüsusilə Türkiyə ilə bağlı bunları gördük.